Salam uşaqlar. Demək, şifrəli əməllər mövzusundan səhifə 11-in izahını verirəm. Birinci suala baxaq. Diqqət edin, bax uşaqlar. 3 üstə gələk 1 bərabər edib 4. 3 bıçaq üstə gələk 4 bərabər eləməlidir 9. Bax, burada üstə gəlmə var. Üstə gəlmə haqqında nə demişdik? Üstə gəlmə axıllıqız idi. Həmişə böyükdən kiçiyi çıxardıq. 9-dan 4-ü çıxarıq eləyər 5. Demək, 3 bıçaq oldu 5. Və 5-dən də 2-ni çıxarıq eləyər 3. Kvadratımız oldu 3. Doğru cevab A variantı 5 və 3. Növbəti sualda diqqətlə baxaq. 8 üstə gələk, daha doğrusu 5 üstə gələk 3 bərabər edib 8. Və B-nin də üstünə 4 gəlib, cavab eləyib 5. Bax, üstə gəlmə var. Neynirik üstə gəlmədə? Hər zaman çıxırıq, əgər biri olmazsa, toplananlardan biri olmazsa. Baxın, 5-dən 4-ü çıxarıq, eləyər 1. B oldu 1. 7-dən də 3-ü çıxarıq, eləyər 4. A da oldu 4. Doğru cavabımız B variantı. 4 və 1. Geçək növbəti suala. Diqqətlə baxaq uşaqlar. 7 çıxaq C bərabər edib 3. Bax, çıxmadı. Çıxmada nə demişdik? Dəcəl oğlandı. Bax, birinci, azalanlar yerindədir. Diqqətlə baxaq. Azalan yerindədir. O zaman nə edirik? İşarəsinə toxunmuruq. Olduğu kimi qalır. Baxın, 7-dən 3-ü çıxarıq. 7 çıxaq 3 neçə edər? 4. C oldu 4. 8-dən 2-ni çıxarıq. Cavab eləyər neçə? 6. 9-dan da 4-ü çıxarıq. Cavab eləyər 5. Doğru cavabın neçə oldu? 564. C variantı. Növbəti suala baxaq uşaqlar. 3 üstə gələk C bərabər edər 6. Bax, üstə gəlmədi. Üstə gəlmədə nə demişdik? Hər zaman işarəsi dəyişirdi. Böyükdən kiçiyi çıxırdıq. Və bu toplananlardan birini tapmaq üçün nə edirik? Böyükdən cəmdən digər toplananı çıxırıq. 6-dan 3-ü çıxacaq. Neçə edəcək? 3. C oldu 3. C-ni yeni 3 yazarıq. 7-dən 1-i çıxarıq. Neçə eləyər? 6. B oldu 6. Və 9-dan 2-ni çıxarıq, eləyər 7. Cavabımız elədir. 76 üstə gələk 3. 76-nın da üstünə 3 gəlsə, eləyəcək 79. B variantı. Növbəti suala baxaq. Baxın, diqqət edin burada. Bax, çıxmadı, düzdürmə? Çıxma nə inirdik? Birinci, azalanlar yerində olarsa, işarəsi dəyişməz, olmasa dəyişər. Baxın, burada diqqət edin. Kvadrat çıxaq 2 bərabər eləyib 2. Bax, birinci, bax, nənə babanın evi demişdik də, bu yoxdur, evdə yoxdur, neyinir? İşarəsini dəyişirik, yəni 2-nin üstünə 2 gələrik. Edər 4, kvadratım oldu 4. Və baxaq indi, 7-dən 6-nı çıxarıq. 7-dən 6-nı çıxanda neçə edir? 1 edir. Demək, 3 bıcağım oldu 1 və bax, fikir verin, azalan yoxdur. Azalan tapmaq üçün neyinirik? Böyükdən. Böyüklə kiçiyi topluyuruq. 8-in də üstünə 3 gələrik, daha doğrusu 5-in də üstünə 3 gələrik, eləyər 8. Doğru cavabımız 418. A variantı. Sonra növbəti sual sadə hesablamadır. 5 üstə gələk 1, 6, 2 üstə gələk 1, 3, 1 üstə gələk 1, 2. Neçə edir uşaqlar? A 2, C 6, B 3. Hər birini demək, tapdığımız ədədləri yerinə yazırıq. 26-nın da üstünə 23 gələndə eləyəcək 29. Doğru cavab C variantı. Baxaq burada. Növbəti suala baxaq. Bax, 2 üstə gələk 3. Sadə hesablamadır. 2-nin üstünə 3 gələndə 5 edər. 6-dan 2 çıxanda 4 edər. 4-ü 2-yə vuranda 8 edər. Gəlin, indi tapdığımız cavabları yerinə qoyaq. Bax, neçə tapdıq? 3 bıcağı. 3 bıcaq oldu 5. 3 bıcağın yerini 5 yazırıq. Kvadratımız neçə oldu? 4. Dairəmiz də oldu 8. Baxaq uşaqlar, 854-dən 621-i çıxarıq. 4-dən 2-ni çıxarıq, eləyər 3. 5-dən 2-ni çıxarıq, yenə 3 edər. 8-dən də 2-ni çıxarıq, eləyər 2. Cavabımız neçə elədir? 233. B variantı. Baxaq indi növbəti sonuncu suala diqqətlə baxaq. Sonuncu sualda, baxın, buradakı ədədlər eyni ədədlərdir və buradakı ədədlər də başqa bir eyni ədədlərdir və eynilik təşkil edir. Bax, diqqət edin, burada da eyni ədəd var. Yəni, bunlar ikisi eyni olmalıdır. Amma bunlar ikisi, bu mavi rəngdə və içində belə işarə olan fiqur var. Ha, bax, bu
Fiqurda eyni ədədlər olmalıdır. Gəlin bir-bir yoxlayaq. Baxın, burada qırmızı dairələrə böyük ədədlər verməliyik. Niyə? Çünki burada diqqətlə baxın uşaqlar, çıxaqdır. Biz böyükdən kiçiyi çıxa bilərdik. Bax, bu ifadədir. Böyükdən kiçiyi çıxa bilərik. Ona görə burada da böyük ədədlər yazmalıyam. Başlayıram 8. Bax, bunların hər birinə 8 yaza bilərəm. 8 yazsam, bunlara da 0 yazaram. 3 dənə 0 deyə bir ədədim yoxdur. Ona görə 8 yaza bilmirəm. Bəs neçə yazaram? Gəl 7 yazaq. 777, üstə gələk 111. Bəli, elədi 888. Gəlin indi görək bu şərt. Bax, bu ifadədə də uyğun gəlir. 777-dən 111-i çıxsaq, edər 666. Amma mənim cavabım neçədir? 444-dür. Demək, bu şərt ödəməz. Gəlin 6-ya baxaq. 666. Bax, buradakı hər bir bütün ədədlərin yerinə 6 yazıram. Və çıxıram. Üstə gələm daha doğrusu. 666-nın üstünə neçə gəlsə 888 eləyir. 666-nın üstünə 222 gəlsə cavabımız eləyir 888. Gəlin indi görək bu şərtdə ödəyirmi bizim verdiyimiz ədəd? 666-dan da çıxsaq 222-ni, bəli, cavabımız elə 444. Demək, qırmızı dairə oldu 6, yaşıl dairə oldu 2. 6 dənə də 2-nin eləyər 12. Doğru cavabımız B variantı. Bu qədər uşaqlar, izahımız bu qədər. İnşallah diqqətlə dinləyin. Nəyə başa düşməsəz, yenidən soruşarsınız.